Dərslik təhsil sisteminin vacib bir elementidir. Biz son illərdə bu mövzu ilə bağlı çox ciddi addımlar atmışıq. Bunu Təhsil Naziri Emin Əmrullayev Real TV-yə müsahibəsində deyib. Nazir vurğulayıb ki, biz ehtiyat dərsliklərin effektivliyini qiymətləndiririk. Hal-hazırda Azərbaycanda olan müəlliflərlə ən keyfiyyətli dərsliyi nə qədər yaratmaq olursa, biz o qədər yaradırıq. Yəni, çünki müəllif nə qədər yarada bilirsə, Təhsil Nazirliyi də o qədər yarada bilir. Yəni, bizim biz açığıq dərsliyin mövzusunda. Çünki dərsliklər tənqid edən insanlar da var. Bunu da normal qarşılayırıq, dediyim kimi. Amma yenə də dərsliklə hərf səhv tapmaqdansa, məzmun məsələlərinə toxunsaq, bizə çox maraqlı olar ki, müxtəlif maraq qrupları, dərsliklə maraqlı olan insanlar nümunələr də hazırlasınlar. Yəni, heç olmasa bir bölmə, məsələn, nümunələr. Çünki burada artıq biz danışıqdan, çünki danışmaq çox asandır, etmək daha çətindir. Amma ən vacib bu deyil. Məncə, ən vacibi budur ki, biz dərsliyi hal-hazırda təhsilin yeganə, məzmunun yeganə mənbəyi kimi görməyimiz problemlidir. Dərslik yalnız bir amildir və səmmi desəm onun təhsil sisteminə elə də ən vacib belə deyə, dərsliklərimizə hətta mükəmməl belə etsək, nə bilim, mükəmməl saydığınız və yaxud nümunə sayıla biləcək sistemlərin dərsliklərini Azərbaycana gətirsək belə, təhsilin keyfiyyəti həmin an dəyişməyəcək. Çünki təhsil bərabərdir. Təhsilin məzmunu, həmin məzmunu tədris edə bilən müəllim və həmin məzmunu qiymətləndirmə mexanizmləri. Bu üçü bir yerdə olanda biz təhsildən danışırıq. Yəni, mənim konkret sualınıza cavab olaraq, düşünürəm, dərslik sayəsində son illərdə irəliyə çox ciddi addımlar atmışıq. Ehtiyat dərsliklərlə bağlı görülən işlər çox yaxşı və müsbətdir. Biz artıq onu məktəblərdə də görürük. Amma bizim dərsliyə olan münasibətimiz dəyişməlidir. Yəni, dərsliyi müqəddəsləşdirib, doğmalaşdırıb, yalnız elə hər şey buradadır demək yox. Şagirdi sizin və bizim danışdığımız həmin gələcəyə hazırlaşdırmaq üçün qəbul etməliyik ki, bugün yeni yetmənin, uşağın fərqi yoxdur, az yaşlının ətrafında dərslikdən başqa küllü miqdarda informasiya var. Və o informasiya onun gələcəyinə təsir edir. Və o informasiyadan necə istifadə edib, o məlumatlardan necə istifadə edib biz gələcəyi qura bilərik baxımından inanıram ki, dərsliklərə münasibət belə formalaşmalıdır. Qeyd edək ki, Təhsil Naziri Emin Əmrullayevlə geniş müsahibəyə bugün axşam Mirşahinin vaxtı verilişində baxa bilərsiniz.